Dövlət İmtahan Mərkəzi tərəfindən mayın 20-sində 3-cü ixtisas qrupu, mayın 21-də isə 2-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçiriləcək. Bu barədə Dövlət İmtahan Mərkəzindən məlumat verilib. İmtahanlar Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Ağstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Salyan, Lənkəran, Masallı və Xaçmazda təşkil olunacaq. İştirakçılar imtihana buraxılış vərəqəsinə Dövlət İmtihan Mərkəzinin saytından çap edə bilərlər. İmtihana buraxılış vərəqəsində imtihanın keçiriləcəyi tarix, ərazi, bina, başlama vaxtı və abituriyentin imtihan binasına gəlmə vaxtı qeyd olunub. Abituriyentlərin bir daha nəzərinə çatdırırıq ki, imtihan saat 11-də başlayır. İmtihanın başlamasına 15 dəqiqə qalmış buraxılış rejimi başa çatır və bundan sonra gələn iştirakçılar imtihan binasına buraxılmır.